Salam hörmətli vətənlərim. Öz ölkəsində, məmləkətində hüquqi əlinə alınmış, kölə vəziyyətinə gətirilmiş Qocayev Elçin Oxtayoğlu sizlərə müraciət edir. Koronavirus pandemiyası təzə meydana çıxan vaxtlarda bir gün evə gəldim, yoldaşım bildirdi ki, ölkə başçısı prezident fərman verib 3 milyard dirhəmə yaxın pul ayırıb, koronavirusla bağlı və orada da bizi kimi işləməyən, maaş almayan insanlara 190 manat yardım nəzarət durub. Bəs bu ünvana müraciət elə, qoy bizə də yardım olunsun. Mən ona bildirdim ki, sən yataq xəstəsi olub, ağır vəziyyətdə olanda mən ölkə başçısına, vitse-prezidentə, Heydəliyə fonduna, bütün adiyyatı qurumlara, hükümət və qeyri-hükümət təşkilatlarına dəfələrlə müraciət eləsəm də bir manat yardım eləyən olmadı. Ona görə də bu dəfə də müraciət eləməyimin bir əsasını görmürəm. Yollaşım əl çəkmədi ki, bəlkə bir yoxla da ola bilsin, bu dəfə bir rəhəmə gəlib bizə də bir köməkli göstərən tapılar. O minvalla mən də müraciət edim. Bizim ziyanımıza olan qərar həmin dəqiqə bizə cavablanır. Ancaq xeyrimiz olan aylarla məlumat ala bilmirik, aylarla onu həyata keçirilmir. Ziyanlı olduğundan 2 gündən sonra mənə mesaj gəldi ki, siz vergi ödəyicisi olduğunuza görə sizə 190 manat düşmür. Mənim əlimdə Sosial Müdafiə Nazirliyinin heç bir maaş pensiya almadığı barədə arayış var və bu arayışı mən götürüb onu sizlərə təqdim eləmişəm, bir daha təqdim edirəm ki, heç bir yerdə işləmədiyimi və heç bir maaş pensiya almadığımı təsdiq edir. Bu arayışla getdim Sosial Müdafiə Nazirliyinə. Rəsmi qəbul olmasa da qapıda durub şikayətçiləri qəbul edən 2 nəfər tütək verib damadı yola salanlar vardı. Həmçində məni də dinlədilər. Sonra mənə də bir tütək verib, zoruna verib yola saldılar məşğulluq idarəsində. Getdim rəsmi rayon məşğulluq idarəsində. Onların da məndə digər bir arayışı var. 18-ci il, 10-cu ay, onun tarixində verdikləri arayışdır. Və onlara təqdim edim ki, burada göstərilir ki, mən işçi kimi sizə müraciət etmişəm. Bu vergi ödəyicisi haradan meydana çıxdı. Oradan da mənə bildirdilər ki, bununla bağlı mən müraciət etməliyəm vergilər dairəsində, böyük verilərində, yəni Ailə Sultanova yaxınlarında yerləşən vergi çotu böyük nəzarəti idarəsi, nəsə belə bir idarədir. Gəldim, orada da həmin səhnə yaradıldı. Yəni, orada da gördüm ki, yenə qəbul yoxdur rəsmi, 2 nəfər bayırdə, yenə gələn bu şikayətçilərə hərəsinə bir tütək verib yola salırlar. Yaxınlaşdım, şəxsi vəsiqəmi təqdim elədim və bildirdim ki, belə bir şey var. Bunlar da mənə yönləndirdilər ki, get, sən vergi ödəyirsən, sizə İqtisadi İnkişaf Nazirliyi yardım göstərməlidir. Gəldim İqtisadi İnkişaf Nazirliyində, yenə həmin səhnə təkrarlandı, yenə rəsmə qəbul yoxdur və buradan da şəxsiyyət vəsiqəmi təqdim elədim. Bir müddət keçəndən sonra gəldilər ki, bəs sizin vergininiz 4 il bundan qabaq ərizə verib bağlamışsınız, qısa müddət istifadə edib, sonra ərizə ilə bağlatdırmışsınız sizə, bizdən yardım düşmür, sizə yardım məşğulluq, sosial müdafiədən düşür. Yenidən qayıtdım Ailə Sultanova da yerləşən idarəyə, orada müraciət elədim və mənə hazır blank verdirdilər ki, bunu doldur, poçt vasitəsilə yola sal, biz sizin böyünü sistemdən çıxardıq. Bəli, mən getdim poçta, həmin böyünü təqdim elədim. Neçə müddətdir mən böyünü təqdim eləməyə baxmayaraq, heç bir nəticə yoxdur. Bununla bağlı mən dəfələrlə 195-ə zəng eləmişəm, Nəsim Rəhim Prokurorluğuna, bütün adiyyatı, qeyri-adiyyat təşəhamını, bütün mətbuata, YouTube-da çıxış eləmişəm, bütün sosial şəbəkələrdə məlumat vermişəm ki, bu öz başınalığı son qoysun, bizə yardım olsun.
hele ki bir kömek yoktur. Yine de adeti dehşatlarla xayiş edelim bu işin araştırılmasında, 190 manatın verilmesinde bize kömeğini gösterirsiniz. Dikkatinize göre çok sağ olun, minnettarım. Sağ olun.